Mən Azərbaycana gəlirdim. Domodedovo aeroportunda məni saxladılar polislər. Gətirdilər bölməyə. İdmançı Kamil Zeynallı Azərbaycana qayıdarkən Rusiyanın hava limanlarının birində saxlanılıb. Dedilər ki, Ermənistan məni beynəlxalq axtarışa verib. Yəni burada hərəkət elədilər. O bu barədə öz sosial şəbəkə hesabında məlumat verib. Kamil Zeynallı Ermənistan tərəfindən beynəlxalq axtarışa verildiyini və onların tələbi ilə saxlanıldığını bildirib. Bilirəm ki, dövlətimiz, dövlət qurumları mənə dəstək olarlar və qoymazlar ki, məni onlara təhvil versinlər. Hal-hazırda bölmədiyəm. Dövlət orqanlarına yardım üçün müraciət edən idmançı Rusiya tərəfindən Ermənistana təhvil veriləcəyini bildirib. Kamil Zeynallı sabah hakim qarşısına çıxarılacaq. Səni Ermənistana təhvil verəcəyik, ya da onlar gəlib səni bizdən götürəcəklər. Hər nə olsa o da haqqınızı halal edin.